Təhsil Uşaqlara Kömək İctimai Bədbirliyin sədri Məlahat Topasova. Mən qeyd eləmək istəyirəm ki, QHT sədri olaraq uzun illərdir insanların hüquqlarını müdafiə eləmək üçün nümayəndə kimi, yəni hüquq müdafiəsi kimi nümayəndə olaraq məhkəmələrə çıxırıq. Bizim bir layihə var idi Qaradağ rayonunda. 9 saylı internet məktəbində. Biz orada bir layihə elədik 3 ay. O 3 ay müddətində də təbii ki, müxtəlif insanlar, bilənlər gəlirdi, orada hüquqi yardım alırdılar. Təbii ki, təmənnasız. Eyni zamanda bir xanım da gəldi ora, Talıboğa Zərifə. Dedi ki, bəs belə bir başına bir iş gəlib, icra hökuməti mənim başıma 10 gətirir. Mənə dedim, onu xahiş edirəm, yazılı sübhətə gətirin, verin. Görək, yəni digər adamlara kömək elədik, yol göstərdik. Nəticəsini tapdı, çox sağ ol da dedilər, hətta ora tort pişirib gətirən də oldu bizim o layihə elədiyiniz yerə, yəni 3 ay müddətində aldığım nəticələr. Bu Zərifə Talıbova müraciət elədi ki, bəs yoldaşı polis olub, Allah rəhmət eləsin, rəhmətə gedib. Yəni polis dövründə də Qarabağda könüllü olaraq iştirak eləyib, Qarabağ döyüşlərində və Qarabağ qazisidir. 2002-ci ildə prezidentin sərəncamı ilə bunlara 24 kvadrat dükan sahəsi, mağazın sahəsi verdilər. 2013-cü ilə qədər bu dükan mütəmadi olaraq işləyib. Yəni kişi rəhmətli də sağ olubdur. 13-cü ildə Qarabağ qazisi rəhmətə getdi. Belə ki avtomobil qəzasına düşüb rəhmətə getdi. 3 uşaqla bu Zərifə xanım qaldı. İndi onsuz da çətindir vəziyyət. Başsız qaldı. İcra hakimiyyəti günlərin gəldi, dedi ki, orada sırayla mağazinlər var idi. Yəni, İcra hakimi kim olub? Süleyman Mikayov. Qaradağ rayon icra hakimiyyəti. Belə bir təklif gəldi ki, biz sizi başqa yerə köçürdürük. Yəni, bu məsələyə görə mən xarş edirəm, heç bir sözümü kəsmədən. Yəni, buradan agresiv danışsam, nəsə danışsam, mən hörmətini istədiyim, xətrini istədiyim adamlardan üzr istəyirəm. Süleyman Mikayov kimlərdən yox. Çox təəssüflər olsun ki, bu mağazinləri söhdülər və dedilər ki, sizə başqa yerdən yer verəcəyik. Və 2013-cü ildə bu xanım yazıb, körpə uşaqlarını qoyub, bu yollarda qalıb icra hakimiyyətinə evə. Verməyiblər yer, sonra onların, mən heç birinin soyadını bilmirəm, təəssüflər olsun ki. Deməli, xanımın dediyinə görə Əkbər adlı orada kənd soveti, qəsəbə soveti nümayəndəliyi var. O deyib ki, 10 min ver, hamısı pul verib. Yəni, onu qeyd edeyim ki, yeri alanlar var idi. Yəni, o sırayla o mağaz sökülənlərin çoxusu almışdı. Bu necə alıb? Zərfə gidib maraqlananda, Zərfə xanım maraqlananda deyiblər ki, Əkbər buna deyib ki, 10 min ver, heç olmasa yaxşı sənin yoldaşına rəhmətə gedib, 8 min ver. Biz sənin dükkanını bərpa eləyək. Nəysə, bu da təbii ki, indi haradan alacaqdır, həm də niyə verməlidir? Bunların belə mübahisə yarandı, qaldı. Sonra, deməli, xanım mənə və bizim təşkilatın hüquqşünası, cavan uşaqdır o da, ona, ikimizə nümayəndəli, yəni etibarnamə verdi. Biz getdik Əkbərin yanına, çox təəssüflər olsun ki, soyadını bilmirəm, yəni maraqlanıb öyrənmək onlar, problem deyil. Deməli, getdik Əkbərin yanına, çox zülümlə, 4-5 dəfə buradan Qarabağa gedəndən sonra axır ki, onu gözlədik və danışa bildik. Çox sərt şəkildə bizi otaqdan demək olar ki, qovdu. Bu işlə bağlı artıq biz bir təşkilat olaraq dəfələrlə, 4-5 dəfə təxminən olduq icra hikmətində. Deməli, çox təəssüflər olsun ki, Süleyman Mikayılovun sifətini görmədik heç vaxt. Heç vaxt bizi qəbul, ümumiyyətlə, vətəndaşlara qəbul eləmədi. Yəni, ürək ağrıcı bir mənzərə yaranırdı. Yüzlərlə, onlarla daha doğrusu insanlar orada gözləyirdilər. Süleyman Mikayılov heç vaxt bu ərəfələrdə qəbul eləmədi. Muavini Təranə xanım qəbul elədi və muavini, obisi muavinləri qəbul elədi. Hamısından da təzdən danışası olduq bu problemi. Hamısı da söz verdi, düzələcək. İş o yerə gəldi, çıxdı ki, biz verəsi olduq məhkəməyə. Xarş edirəm, götürün bunları. Deməli, bu həmin dükanlardır, mağazinlərdir. Bax, bu sırayla həmin mağazinlərdir. Sırayla mağazinlərdir. Deməli, bir neçə nəfərin 24 kvadrat eyni standart mağazinlərdir. Çoxsuna verilib demək olar ki, bir dənə Zərifə xanımın ki qalıb. Biz verdik məhkəməyə. Məhkəmə əsasında biz təbii ki, o 5 il işlətmədiyi dövründə təzminatını qoymuşduq. Eyni zamanda da 24 kvadrat metri, yəni bərpasını qoymuşduq.
Məhkəmə belə bir qərara, yəni işi baxılmamış saxladı. Ona görə ki, Qaradağ rayon icra hakimiyyətinə Rövşən, orada Rövşən müəllim kimdirsə, o müdaxilə elədi ki, bəs və onların hüquqşünası, onun adını bilmirəm. Müdaxilə elədi ki, bəs gəlin barışıq eləyək, biz sizin 24 kvadrat metri tikib veririk. Deməli, işə baxılmamış saxladılar. Bunlar çox, necə deyim, üzr istəyirəm, həyasızcasına yenə də aldatdılar bizi də Zərfə xanım da. İndi yenə də artıq 2 aya yaxındır ki, məhkəmə işi yarımçıq saxlayıb, yenə də eyni vəziyyət davam edir, büyün gəl, sabah gəl, büyün gəl, sabah gəl. Nə 24 kvadrat metr geri verdilər, nə də ki daş tökdülər, nə də ki dişməklə. Yəni bu qadın yenə də gedib gəlir. Mən bir şey çox təəssüflə qeyd eləmək istəyirəm ki, bizim o təsəvvürləyin ki, bir illik müqavilə bağlamışdıq da notariusda. Etibarnamə. Onun vaxtı bitdi, bunlar bir iş eləmədilər. Təsəvvür edin. Sonra iqrar tutdular ki, siz artıq nümayəndə kimi ola bilməzsiniz, çünki vaxtı qurtarır.